Cəbhədə vəziyyət gərginləşib. Müdafiə Nazirliyinin mətbuat xidmətindən APA-ya verilən məlumata görə, erməni silahlı bölmələri dünən və bugün gecə Ermənistan Respublikasının İcevar rayonu Berkaber və Noyanberyan rayonunun Voskevan kəndlərində yerləşən mövqelərdən, Qazax rayonunun Qızılhacılı və Quşçu ayrım kəndlərində, İcevar rayonunun Parakavar kəndində yerləşən mövqelərdən, Axstafa rayonunun Köhnə Qışlaq kəndində yerləşən mövqelərimizi atəşə tutublar. Füzuli rayonunun Qaraxanbəyli, Boradis, Aşağı Seyid Əhmədli, Ağdom rayonunun Mərzili, Tərtər rayonunun Göyar, Çaylı, Yoronbay rayonunun Gülüstan kəndləri yaxınında və açsız yüksəkliklərdə yerləşən mövqelərdən də silahlı qüvvələrimizin mövqeləri atəşə tutulub. Düşmən cavab atəşi ilə susturulub. İyulun 19-da Azadlıq qəzetinin kollektivi Qasid Mətbuat yayın firmasının qarşısında etiraz aksiyası keçirib. Musavat.com-un məlumatına görə firmanın qarşısında toplaşan ondan artıq jurnalist Azadlıq Qasidin əli ilə boğulur. Azad mətbuatı boğanlara ar olsun, pulumuzu verin və s. şüarlar səsləndirib. Qazetin redaktoru Rahim Hacıyev mətbuat nümayəndələrinə azadlığın ağır durumda olması ilə bağlı məlumat verib. O, azadlığın qəsdən bu cür vəziyyətə salındığını vurğulayıb. Qazetin köşə yazarı Şahfələt Çobanoğlu da Qasidin borcunu ödəməməsini siyasi məsələ hesab edib. Qazetin əməkdaşlarını qəbul edən Qasidin sədr müavini Ağali İsmailov isə deyib ki, qazetə olan borcu siyasiləşdirmək lazım deyil. Stat: Bizim qazetə 39 min manat borcumuz var. Bunu ödəyəcək. Ancaq indi yox. Sentyabr ayından sonra bu məsələyə baxıla bilər. Rahim Hacıyev isə Qasidin məhkəməyə veriləcəyini vurğulayıb. İyulun 18-də Bakının qədim məhəllələrindən sayılan Sovetskin söküntüsünə başlanılıb. Məhəlləli şəkildə aparılan söküntü işləri ilkin olaraq metronun nizami stansiyasından statistika idarəsinə qədər olan hissədəki evləri əhatə edir. Balababa Məcidov küçəsində yaşayan evləri sökülən sakinlər yeni müsavata bildiriblər ki, onlara evlərinin hər kvadrat metrinə görə 1500 dollar veriləcəyini deyiblər. Sakinlər onlara veriləcək kompensasiyanın dollarla deyil, manatla verilməsini tələb edirlər. Bakı meriyası onlara çatacaq pulları Kapital Bankda açılan hesablarına köçürüldüyünü desə də, hələ də pullarını ala bilməyiblər. İlkin mərhələdə söküləcək küçələr isə bunlardır. Bəşir Səfəroğlu küçəsi, Çingiz Mustafayev küçəsi, Vidadi küçəsi, Mirzağa Əliyev küçəsi, Murtuza Muxtarov küçəsi, Abdullah Şaiq küçəsi, Zərgər Palan küçəsi. Qeyri statistik rəqəmlərə görə artıq bu günə qədər Bakı şəhərində 60 minə yaxın insanın evi sökülüb və onlar paytaxtın müxtəlif ərazilərində məskunlaşmalı olub.